No, Diego. Dünənki oyunlar, Şəmə ülkəsi oyunu hamısı artıq efirdədir. Hamısı deyəndə ki, sadəcə 79-79. Çox maraqlıdır. Özüm üçün sadəcə onu seçmişəm. Ola, can sənə, ged əmi. Ged can sənə. Video. Orada niyə yox? Əmi, mən səni başqa. Ay, seyva video. Ha, oldu, oldu. İzləyirsən oyunu, yoxsa ki? Canlıya baxmırsan? Niye? Video ya. Kedi Borges. Kedi Borges. Olsun. Ortaya gir daha, ortaya gir Tural. Ortaya gireyim o. Osman! Ay ya da, ters bir sal oynuyorlar. Güzel ya, o. Osman! Gel yok diye koşatmalar.